Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugünləri 8 Mart Qadınlar Bayramı münasibəti ilə bütün qadınlarımızı, başda analarımızı təbrik eləyirəm. Öpürəm sizi, bağırıma basıram. Yaxşı ki varsınız, biz qadınlar, yaxşı ki varıq. Allah bizi xoşbəxt eləsin. Allah bizim ürəyimizdə nə arzu var, onları versin. Hamınızı öpürəm. Bayramınız mübarək. Bayramdır, bayramdır bugün, hədiyəsiz, amma yenə də mən hər il özüm-özümə hədiyələr alıram. Özümü sevindirmək üçün 1-2-3 dənə özümə hədiyə almışam. Əgər maraqlıdırsa, sizlər üçün paylaşaram. Bir də oğlum nəsə eləyib mən üçün, indi onu sizə göstərərəm. Bura qoymuşdu. Qıqa. Yoxdur. Düşdü xaladın ikin dalına. Dostlar, bir dəqiqə.